Bu tədrisinin də Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə ölkəmizdə, o cümlədən Bakı, Gəncə və Mingəçevir şəhərlərində, eləcə də müxtəlif rayonlarda 62 təhsil müəssisəsi inşa və əsaslı təmir olunaraq müəllim və şagirdlərin ixtiyarına verilib. Onlardan biri Gəncədə əsaslı şəkildə yenidən qurulan idman liseyidir. Azərbaycan Prezidentinin köməkçisi Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, təhsil naziri Emin Əmrullayev, Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov liseydə görülən işlərlə tanış olublar. İdman Liseyinin 4 mərtəbəli yeni binası Heydər Əliyev Fondu tərəfindən inşa olunub. 360 yerlik liseydə 18 sinif otağı var. Azərbaycan Prezidentinin köməkçisi Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov Samux rayonunda da olub. Burada Sərkər kənd Nizami Gəncəvi adına tam orta məktəbin və Sərkər kənd Körpələr evi uşaq bağçasının binaları istifadəyə verilib. Anar Ələkbərov Azərbaycan Prezidenti İlham Əliyevin, birinci xanım Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın salamlarını və yeni tədrisinin başlaması ilə əlaqədar təbriklərini çatdırıb. Samux rayonunda İmadəddin Nəsimi adına Ziyadlı Kənd Tam Orta Məktəbi və Körpələr Evi Uşaq Bağçasının da yeni binaları istifadəyə verilib. Ucar rayonunda da bir sıra təhsil müəssisələri istifadəyə verilib. Onlardan biri də Ucar rayonu Qarabörk kəndinin tam orta məktəbinin yeni binasıdır. Məktəbin 1978-ci ildə tikilmiş köhnə binası ötən müddətdə yararsız hala düşmüşdü. Heydər Əliyev Fondu 2019-cu ildə 420 şagird yerlik məktəb binasının yenidən tikintisinə başlayıb. Yeni tədrisinin də istifadəyə verilən məktəb binası 2 mərtəbə və 3 korpusdan ibarətdir. Ucar şəhər 6 saylı Körpələr evi uşaq bağçasının binasında açılışı olub. Heydər Əliyev Fondunun dəstəyi ilə Qazax və Tovuz rayonlarında da yeni məktəblər inşa edilib və istifadəyə verilib. Bu ilki tədrisli bildiyiniz kimi fərqli bir formatda başlayıb və bu günləri biz bilik günündə Tovuz rayonunda olmağımızdan ələxsus məmnunuq. Çünki Tovuz rayonu bildiyiniz kimi çox uzun müddətdir ki, düşmənlə üz-üzə duran bir rayondur və bu çətinliklərə baxmayaraq rayonun təhsil nailiyyətləri həmişə özünün müsbət nəticələri ilə seçilən bir rayondur. Xatırladaq ki, Azərbaycanda hazırda 4500-ə qədər məktəb var. Son 17 ildə bütövlükdə Azərbaycanda 3700-ə qədər məktəb tikilib və əsaslı şəkildə təmir edilib. Bundan başqa, son 2-3 il ərzində kiçik kəndlərdə modul tipli məktəblərin inşasına da start verilib. Bu il modul tipli 60 məktəbin tikintisinə başlanılıb. Bu il ölkə üzrə 147 məktəbin tikintisi nəzərdə tutulur. Onların böyük hissəsi bilik gününə hazır vəziyyətə gətirilib.